Sabitçi, qəşəng qara sarışqa, qara şal var. Biraz da arıqlasan. Promoy bir sən nəsən? Maxsım qırmızı gülün cavanlığı. Bel alım, yaban çiçəyim, bel alım. Seni seçti sen de baş sönür de öyle mi? Seçtim kesin kesin söndürecek. Allah ömürüm. 17 tane cülat Yadıma bilirsiniz ne düştü? O vaxtı toyda bir oğlanla tanış olmuştum. Sonra səhərsi gün görüşdüm onunla. Toydan sonra məni gördü, məni bilmədi necə qırsın. O həmin an yadıma düşdü. Tarkov'da keçdim altı. Olar, olar. Görürsən, sən bana sağ ol deməlisən. Sən keçmişə qaytardın, bir anlıq. Olmaz isə keçmişdim. İndi məni görüb peşman olub 100%. Dişlərimi, gülüşümü, duruşumu, baxışımı deyirəm. Bu nə bomba? Neysə. Nətər? Right, dedim. Yani yazıq göz yaşaqdır. Hə, bəlkə də bilmək olmaz. Maşallah, uşaqlar çox şirindir ha. Maşallah kimin var? Dedi mamalarını oxşayıblar. Ataları acıdır. Ne bileyim, bir de hiç sağ oxşayan oxşamırlar. Adem başı şirindi. Adem sen oxşamır ha, kısa konkret, o da öyle. Sağ oxşuyor. Yox, vallahi oxşamır. Belki mamasını oxşuyur, sen de oxşamır. Mama mənki oxşuyur. Ne oxşamır kızlar? Uşağı da oxu, indi nətər oxşada bilərsən sən onu mağa?